Aş dombalak aşacıyı. Deseler ki ne? Yani bir dene deyim ki biz de cezamızı istedik ya Sadık kişi. Biz de hukuk eliyorsun. Yani böyle bütün enleri başına kazan takıp biri de indeski reks oynuyor. Hoş gelmişiz. Bir dene komandamıza yeni oyuncular gel. Alkış diyoruz. Yaxşı karşılar. Hoş geldiniz, sefa geldiniz. Herkes eleme, olmaz. Ben indi durmuşam, hiç geciş. Elə bir yüngü gecikmişam, üzülü sayın. Canlımız işte. Ne rahat olmadı. Buna kar. Ne kaldı? Ne ceza. Salam eleyküm. İndi Zeynep maraqlıdır. Nədir uşaqlar? Mən Adəmi seçdim. Neyim? Əvvəldən söz danışmışız zamanında. Və nə vaxtsa Allah eləməsin. Nəsə olarsa onda gələr. İndi yox, gələnməz. Çünki əvvəldən biz bu dörd gün yaratmışıq. Cəzavız. Siz deyin birinci. Yol böyüğündür. Sadece yol böyüğündür. Cezanı ilan edin. Bağırmıyorsun. Sen de böğürsense. Allah eylemezsin. Sen bir de cezanı deyirəm. Ceza. Leman. Leman. Şehərə çıxaraq. Ya öz yer. Harada sen Leman? Evde. Ha tərəf deyir. Hüsamda. Öysanda məli çıxara. Rap DJ. Azdı! Rap'in adı Azdı! Azdı çıxır. Adı öyle diyor. Niye seçtik? Tanımasın da öyle. Kışkıra kışkıra Leman rap diyersen bu rap'i diyersen. Valla. Sen diyersen. Gene de rap diyersen. Azdı! Bunu diyersen. Öz anda. Aysa. Ama. Kim azı, kim gazı, kim xandı, kim sazı, azı, azı, her şey bize azdır. Kim gazı, kim sazı, azı, azı, her şey bize azdır. Kim gazı, kim sazı, bəli, öz anda kışkıra kışkıra azdı. Bunu mütləq deysen ha, bak bunu. Ha? Bu gelende bunu mütləq deysin. Azdı! Bunu eləyəsən Ləman, deyin biləsən. Azdı! Yəni bunu yadda saxla, kim azı, kim qazı, özdə belə rep hərəkətlərinlə, yaxşı? Yox, yox. Kim azdır, kim qazdır, sazdır, hər şey bizə azdır. Aha. Bəli, Ləman cəzası Hözan kəndində məhəlləyə çıxaraq qışqırır azdı! Sonra ne bileyim ya indin. Yaxşı. Sako, babuşu de. Baboş. Bana biraz insaflık verin de Sako. Ben sana karşı pis olmamışam. Ezra değilsiniz ha. Ne oldu ben size? Yok da meyle gel buyur siz odasınız. Yok olmaz. Siz de cezavızı sert eleyin. Ay siz de cezavızı sert. Ben daha fazla cezasını da Allah sana netene verir. Ceza. Baboş. Bir bidon. Bir bidon. Bidon bilsen nedir? Bidon bir bidon. Bidon bir bilsen nedir? Bidon bir bilsen nedir? Bidon. Bidon yok he git. Bu bidonu. Bidon. Ha. Bir bidon. İsti ilıq suyuna şampunluysan suyu tökürsən üzərbə. E bak şampunlu. Baba çevir olsun. Vedra dost olmaz mende vedra bak. Bidon... Ha vedra bak şampunlu olmalıdır köpüklü. Bidon ondan aslında. Ha neyse. Ha neyse. Ha Ayşe ilıq elə de soyuq eləmə. Səslənməyə qoymaram ki. Bidon poladır belə hər şey. Deməli Sako. Möhtərəm Sako.
Sadık dayı gəlirəm. Deməli möhtərəm Sakon. Biz cəzalandıya sadık kişi. Sakon üzünü qırdıraq rəmaliyyət var. İşləsəm Sakon mənim, canım mənim. Gəlirəm bu yaşımda tanımada seviyorum. Yaxşı tanım, bir yandan abi. Çıxırsan Targov ya. Targov'u da ne görürler ablalar? Ne verin uşaqlar buna? Gözde izleyicilerim çöp eylesin. 5.9 Sanki o kabuk giydim gezeceksin. Oy uşaq. Açın. Çık Zako, sert değil, bu da sert ceza. Kablok giyip gezeceğiz. Kablok giyip gezeceğiz ben. Sadık kişi cezası. Çıkan. Sadık kişi udgundun ha cezanı eşitip. Sadık dayı, ne derdi, yakışıdız. Dayı olsun, dayı olsun. Kabul, Sadık dayının cezasını sana bırakıram. Bakmadan da sen de oyuncusun. Sadık mene ceza verirsen. Sadık kişiye. Ah, sana vaziyete. Yaşı ceza ver, sert ceza ver, sert. İnek saksın. Kentte vardı inek. Ha ha. İnek olsa sağırlar da. Cezadır o. Kadın sağır. Kişi ne sağır? Ben ölürüm Allah. Ben bak inek saksın, ben de başlayacağım. Mahallete saksın. Sağırım ne olacak? Ya ya ceza değil Sadık abi. Bir zahmet olmasa nöjdürün demeyi. Emin olsun. Ben he. Allah eləməsin. Sen istemeyenler olsun. Deyip buna burada satım köbeliydi. Əziz satım. Zəhmət olmasa biri dedi ki Sadık Bey'e ben ceza vermek istəyirəm. Nə ceza verək? Sadık dayı. Aynı olsun. Başınızda oğlunuz ləyəm qoyacaq. Elzanın şiirini deyəcəksiniz. Onu mən tanımıram. Ləyəm qoyacaq. Bir əlim papağımda, bir əlim papağımda. Ağla çöpü oğlu, mən də cəddizi bilə sağlam. Sadık kişi izleyicilere arxeyin olma, ucuza bilərik. Bu, mən heç kim arxeyin deyil. Bax, abılar, yəni, bizdən yanıqlıdır oranın kütləsi. Bilirəm, bilirəm, bilirəm. Tıklama mütləqəsi. Məndə kablok yoxdur axı, ayaq yalan çıxa bilərəm. Kablok yoxdur axı, Allah haqqı üçün. Ağa yoxdur, Quran aldı olsun, kablok var, deyə gəlmişdim, kablok var. Ya, bizim Zeynəbim yaxşı sultan takıp gəzərsən zəhmət olun. Ay, sultan, ya, verin. Sultan, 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 kablok yoxdur. Ayaq yalan gəzə bilər. Ay, nə gecə bax, da bu psına bax, ay, meyilli deyə bu psı. Bir dəqiqə, bir saniyə. Sunka, sunka taka. Arva, hamı yazıb arvad cəzası niyə verir? Biz sizə arvad cəzası verməmişik. Bütün cəzalar sərtdir, sərtdir də. Biləmək də arvad cəzası da yoxdur. Sabahlar tuman tövsik də gedir. Bəs zəhər olmalıdır, ay Sako. Xala, ay xala, mənim cəzam nə oldu indi? Başında ləyən nə necan şehrindi mi? Başında, Adəmin başında ləyən, sən də bir əlim... Ya Adəmə... Deyirsən bir əlim papağımda, bir əlim balağımda. Bir əlim başımda, bir əlim dalağımda. Nə bilim də biz el zanşı... İkisi də taxacaq, ailəmə. Yox, Adəm taxacaq, atası deyəcək. Adəm əvəzəm, mən taxıram. Adəm Adəmə şey yapmışam. O, bu qırağdan şey. Burada, burada, bir nəfər taxmalıyım. Kişi dedim taxmasın, nə bilim özüm. Narahat olmayıq, biz el zanşı taxdıra bilmək. Tamam, sadık kişi taxa. Mən razı etdim. Hə, nə, uşaq şey olmur da, uşağa cəza vermiyorum. Rahat olmursun, hə? Çox da uşağa deyirsən, adam. Hə, derim, nə, rahat olma. Ay, ay, kişirlə burda nəsə olsa. Qışqırma, adam, neyirə qışqırsan da atayın üstünə? Nədir, adam? Kablok yoxdur, o sunka ilə başım bağlayar. Hə, sunka nəyə qız, arvad cəzası verməyin də kişilərə. Normal cəza, ayaq yalın gəlcərəm Targovda, belə eləyə bilərəm. Ondan belbə şalı bağlayıb, oriental oynayacaqsan. Əhəcəm. Əhəcəm. Çindən bilirsiniz, baxdım 5 dəqiqədir. Şal yoxdur axı. Oriental oynayaq, ya, burada oynayaraq. Sən narahat olma, çatılacaq. Köynəy bağlı. Hə? Fərqi yoxdur, barbızdır, bayaq siz... Ay, siz niyə kişiyə arvad şey verirsiniz, cəzası? Ama nə verin, deyim ki, dablo oynaq. Ay, normal cəza verin, də biz vermirik axı. Deməcəm, cəzalar sərtləşir. Sərtləşib, elə arvad verməyin də, sındırıcı şey cəzala verirsiniz axı.
Bak kazandı dedi düz. Ayağıyalım mən şəhərə çıxaram istəsəz. Nə bilim.